Bilirsiniz ki, həbs yerlərində ölkəmizdə həmişə işgəncə halları olub və bununla əlaqədar olaraq biz vaxtaşırı həyəcan təbirləri çalmışıq, vaxtaşırı etiraz bəyanatları, sənədləri qəbulləmişik, hesabatlarda bu məqamlar öz əksini tapıb və eyni zamanda təkcə ölkə daxilində deyil, beynəlxalq nüfuzlu təşkilatların hesabatlarında, o cümlədən Amerika Birləşmiş Ştatları Dövlət Departamentinin illik hesabatlarında, Birləşmiş Millətlər Təşkilatının İşgəncələr Əleyhinə Kampaniyasının hesabatında, Amnesty International, Freedom House və digər çoxsaylı beynəlxalq təşkilatların hesabatlarında Azərbaycanda həbs və saxlanma yerlərində insanlara qarşı, saxlanılan şəxslərə qarşı həyata keçirilən işgəncələr geniş şəkildə əks olunur. Bunların başında dayanan yerli səviyyədə Qobustan Qapalı Həbsxanası səviyyəsində Qobustan Qapalı Həbsxanasının rəisi Axtandır Ağayev deyilən bir şəxsdir. O şəxs ki, 2015-ci ildən üzvbəri son 4 ildə bizim tərtib etdiyimiz hesabatlarda onun adı vəzifəli şəxslər ki, var ki, bu bayaq qeydlədiyim məhduslara işgəncə verən, o yuxarıda yəni deməli gələn şəxslərdən biridir. Amma ona qarşı, onun əməllərlə bağlı indiyənə qədər heç bir tədbir görünmüyor. Çünki bizim apardığımız araşdırmalar da bunu göstərdi. İki gün öncə mən bilirsiniz ki, bu işgəncə faktlarının yazdığımıza görə, dərc etdiyimizə görə Daxili İşlər Nazirinə çağrıldım. Və orada da mən əmin oldum ki, Axtandır Ağayev kimi şəxslər yüksək səviyyədə himayə olunur ki, bu cür qanunsuzluğa və qeyri-insani hərəkətlərə yol verir. Hesab edirəm ki, ictimaiyyət bu qanunsuzluğa etiraz etməlidir, artıq edirlər də. Çox saylı yazılar, etiraz bəyanatları və mövqeylər bildirilib. Bu vandalizm aktı ilə bağlı hamı etirazını deməli bildirir. Və çox sağ olun ki, belə bir toplantı biz burada yığışdıq. Amma çox təəssüf olsun ki, işgəncə halları bununla bitmir. Bu günlər daha geniş şəkildə gedir və bu yaxınlarda məhkəməsi başlamış Azərbaycan Xalq Cəbhəsi Partiyasının fəalları olan Aqil Əli Məhərrəmli, Qarabağ qazisi Babək Həsənov, Ruslan Nəsirli, keçmiş Gədəbəy rayonunun icra başçısı Talih Rüstəmli və Vidadi Rüstəmlinin məhkəmədə Bakı Ağır Cinayətlər Məhkəməsində verdiyi ifadələrdən məlum oldu ki, onlara Daxili İşlər Nazirinin Baş Mütəşəkkil Cinayətçilərə Qarşı Mübarizə İdarəsində son illərin ən amansız işgəncələri verilir. Və onlar özləri etiraf edib bildirdilər ki, bandatlar deyilən bu qurumda xüsusi otaqlar var və həmin otaqlarda bunlara işgəncə verilib, həmin otaqlarda bütün şəhər deməli işgəncə aparatları olub. Bir növ bu deməli otaqlar işgəncə laboratoriyalarına deməli xatırladır. Təbii ki, biz bunları yazdıq, dedik, hamımız deyirik bunu, çoxumuz deyirik. Burada olanlar da deyir, burada olmayanlar da bunu deyirlər və bu son günlərin aparıcı bir mövzusuna çevrilir. Eyni zamanda bizim digər məhbuslara qarşı, həbs yerlərində saxlanılan siyasi məhbuslara qarşı deməli bu işgəncə halları davam edir. Və acınacaqlı hal odur ki, son zamanlar siyasi məhbuslara qarşı bu işgəncə halları daha çox deməli intensiv hal almağa başlayıb. Siyasi motivlərlə həbs olunan şəxslərə qarşı işgəncələr daha çox yayılmağa başlayıb. Və bir növ hakimiyyət onun mövqeyi ilə, yürütdüyü siyasətlə barışmayan ictimai siyasi fəalları həbs etməklə işini bitirmir, onları şərləyib həbs etməklə yanaşı, onlara həbs yerlərində işgəncə verib qisas da alır. Eyni zamanda məlum oldu ki, son zamanlar Əfqan Muxtarlıya qarşı deməli, bu hərəkətlər həyata keçirilir. Qiyas İbrahimova qarşı keçirilir, yəqin də anası burada olsa daha ətraflı məlumat verər. Fuad Əhmədliyə qarşı keçirilir və digər şəxslərə qarşı yəni bu hallar intensiv deməli, xarakter alır. Xüsusən bizim gənclərimiz, dindar məhbuslar, xalq cəbhəsi fəalları və digər şəxslər deməli, bu işgəncə aparatının məngənəsində bu günlər hakimiyyət tərəfindən sıxılır. Bizim bu tədbir keçirmək üçün məqsədimiz odur ki, bir daha sizlərlə bir yerdə bu işgəncələrə dur deyək. Yerli və beynəlxalq ictimaiyyətin diqqətini həbs yerlərində insanlara qarşı, günahsız, dinc insanlara qarşı həyata keçirilən represiyalara, işgəncəyə yönəltməkdir ki, bu tək qanunsuzluq deyil, bu qeyri-insani hərəkətdir və bu hərəkətlərə görə mütləq və mütləq bu hərəkəti edənlər və bu hərəkətin başında dayanıb himayə edən, sifariş edənlər mütləq cəzalarını alacaqlar. Buna hamısı əmin olsun.
Və bu günləri bizim toplantımızda digər şəxslər də iştirak edir. Mən çalışacağım söhbətin gedişində onlara da şərait yaradaq. Məhdud ailələr iştirak edir burada və digər belə deyək ki, problemlərlə düşər olan insanlar iştirak edirlər. Eşidirlər bizim tədbirimiz var, gəliblər. Mən imkan çərçivəsində çalışacağım ki, onlara da şərait yaradaq, sözüm desin. Təxminən giriş üçün mən deyəcəklərim bunlardır. Qısa olaraq dedim, mən detallara varmadım, təfərrüatlara varmadım, umumi məlumat verdim və ümid edirəm ki, bu umumi müzakirələrdə məlumatlar daha geniş şəkildə sizlərə təqdim olacaq. Etiraz etmirsiniz sizə, mən deməli ilk çıxışı dindar siyasi məhbusların müdafiə olunmasında, onların hüquqlarının qorunmasında daha fəal iştirak edən dostumuz Hacı Rövşən bəyə verək və o bu sahədə daha ətraflı bizi məlumatlandırsın. Buyurun Hacı. Buyurun bizə. Salam dostlar. İlk növbədə məhbus ailələrini salamlayıram. Və bu yaxınlarda inzibati həbsdən çıxan dostlarımızı salamlayıram. Və Azərbaycanın fədakar, mübariz media məcubları hamımızı salamlayırıq. Və bu mübarizədə Azərbaycanın aparıcı fədakar mediasının da xidməti tanınmazdır. Hər halda bizim söylədiklərimizi yalnız Azərbaycan cəmiyyətinə deyil, bütün dünyaya çatdırılmasında bu media xüsusilə fəallıq göstərir. Nə baş verdiyini Azərbaycanda bilməyən yoxdur. Yəni ki, hamı bunun həlli yollarını axtarır. Və hansı vasitələrlə biz bu özbaşınalığı, bu vandalizmi, bu insanlığa qarşı bu qədər repressiv və işgəncə aparatını durdura bilərik? Yəni, təbii ki, bu günlərim insanları biz ölmək istəmirik. Bunlar dindarlardır. Bunlar hər hansı bir siyasi partiyaya mənsubdurlar və yaxud hər hansı bir vətəndaş cəmiyyətinin üzvləri və yaxud elə öz peşə fəaliyyətlərini həyata keçirən jurnalistlərdir. Fərq eləməz. Yəni, bu günlərim hər hansı bir zülüm varsa, hər hansı bir qanunsuzluq varsa, gələk Azərbaycan cəmiyyəti buna hamılıqla mübarizə aparsın və onda biz müəyyən bir nəticəyə gəlib çata bilərik. Müsəlman Birliyi Hərəkatının məhkəmə prosesində iştirak edənlər yəqinliklə bildilər ki, yəni nə baş verir? Bunu təkrar-təkrar hər dəfə deyirik. Amma görünür, demək lazımdır. Çünki biz dedikcə, üstünə getdikcə, görürsünüz ki, müəyyən qədər də olsa, cüzi də olsa dəyişikliklər olur. Yəni bu Meyman Hüseynovla əlaqədar məsələ göz önündə olur. Şəhidlərlə bağlı şəhidlərə verilən xalq içərisində deyilən bu kampulu məsələsində yəni müəyyən dəyişikliklər oldu və indi bu məsələdə də əgər bugün Qobustan Qapalı Həbsxanasının rəisi Avtandil Ağayev çox əminliklə etdiyi cinayətlərə görə cəzasız qalacağını düşünürsə və onu himayə edənlər də axıra qədər bu vəziyyətin davam edəcəyini düşünürsə çox böyük yanlışlığa yol verirlər. Və buradan da xəbərdarlıq eləmək istəyirik. Olsun ki, Avtandil Ağayev növbəti necə ki, Nardaran hadisələrində olduğu kimi, necə ki, Gəncə hadisələrində olduğu kimi növbəti seçilmiş qurban ola bilər. Və onun adını bugün çox hallandırırlar. Və penitensiar xidmətin də verdiyi bəyanətdə bu açıq-aşkar hiss olunur. Və biz Avtandil Ağayeva qanuna zidd hərəkətlərini, etdikləri işgəncələri durdurmağa çalışırıq. Əks halda, yəni Avtandil Ağayev və onu himayə edənlər düşünməsinlər ki, bunu yenə növbəti bir oyun düzəldib kimlərinsə üstünə ata biləcəklər, kimlərinsə bunda təqsirləndirilə biləcəklər. Və bu dəfələrlə deyilib də yazılıb da. Azərbaycanın hər yerində keçirilən həbslər, bu 19-cu mitinginə əlaqədə olaraq, dedilər 2800 nəfər iştirak edib. 28 mindən yuxarı adamları zəng ediblər, polislərinizə çağırıblar, müəyyən müddətə intibadi qaydada cəzalandırıblar, amma deyilən rəqəm isə 2800 idi. Bununla əlaqədər olaraq, paralel, mən yenə deyirəm, istər
Müslüman Birliği Hərəkatın üzvləri olsun. İstər bugünlərin adamı Xalq Cəbhəsinin üzvləridir. Bakı Ağır Cinayətlər Məhkəməsində aparılan məhkəmə prosesi olsun. Və istər keçmiş cəbhəçi, bu Gədəbərayın icra başçısı Salih bəy olsun və onun qardaşı oğlu olsun. Və bunlara verilən işgəncə, mən elə bilirəm ki, yəni heç kimin diqqətindən kənarda deyil. Və bu günlərim bu insanların niyə bu işgəncəyə məruz qoyursa sualına hələ bir konkret cavab ala bilməmişik. Əksinə, bizim müxtəlif güc strukturlarına dəvət edib hədələmək, təhdidlə, yəni bu yoldan çəkinməklə, özəl məxsusən mən bunu qeyd edirəm, qoy hamı bilsin, bütün media çatırsın. Məhbus ibadət əhli deyək, çünki dindar kateqori var və yaxud ruhanilərin müdafiə olunması bu güc strukturlarını həddindən artıq qıcıqlandırır. Kimi müdafiə edirsiniz, eləyin, siz bu namaz qılanları, bu ibadət əhli müdafiə eləməyin. Və bu açıq şəkildə baskı var. Dəvət olunanların hamısından soruşurlar. Bir də ki, Azərbaycan Xalq Cəbhəsinə getməyin. Hara gedirsiniz, gedin. Bunun üzvü olmayın. Harada yazılıb bu? Harada ya belə bir qanun var? Və aparılan bu danışıqlar və yaxud fərdi qaydada dəvət ediblər. Sonra, məsələn, bizə ayrı-ayrılıqda da dəvət ediblər. Bakı Şəhər Baş Polis İdarəsinə, Daxili İşlər Nazirliyinə, o bandadır deyilən mütəşəkkil cinayətkarlar qarşı mübarizə idarəsinə. Amma çox təəssüf ki, verilən məlumatlar və orada təqsirlən şəxslərin verdiyi məlumata görə sanki bütün mütəşəkkil cinayətkar dəstə elə o idarədən cəmləşib. Yəni, bütün mütəşəkkil cinayətkar dəstə belə deyək də, çeşitli işgəncə demək, belə formaları tapıblar insanlara. Bədəni yandırmaq, nə bilə, dırnağı çıxartmaq, mismarlamaq, sonra çarmıxa çəkmək, cəriyan bıraxmaq bədəninə. Yəni, bu məsələlər heç indiyə qədər yəni, olub işgəncə faktları, amma indi bunun şiddəti artıb. Buna görə də cəmiyyət mütləq buna adekvat reaksiya verməlidir. Əks təqdirdə, yəni, məsələlərin həlli əgər qanun müstəvisində öz həllini tapmırsa, onda vətəndaşın da sualı yaranır bu hakimiyyətə ki, biz bu məsələləri hansı müstəvidə həll eləməliyik, nədir həll eləməliyik? İndicə biz gəncə hadisələri zamanı həbs olunan insanların məhkəmə prosesindən gəliriz. Əvvəla məlum deyil ki, gəncədə baş verən hadisəyə görə orada saxlanılan adamlar niyə burada Bakıxanov kəsəbəsi idi də, razı. Sabunçu rayonu məhkəməsində niyə aparılır? İkinci, açıq məhkəmə prosesinə girib özümüzü təqdim edəm ki, əvvəldən girəndə də jurnalist vəsiqəsi ilə ki, biz burada açıq məhkəmə prosesində jurnalist kimi iştirak edirik. Bu Vətən Uğrunda qəzətinin redaktoru Arzu Abdullanı belə zor tətbiq eləməklə 4 dəfə aşağı, yuxarı belə deyək də onu aparmaq deməz elə sürmək deyərlər ki yəni siz burada qeydiyyat apara bilməlisiniz vəsiqələrinizi təhvil verməlisiniz və vətəndaş kimi oturmalısınız hakimə müraciət elədir ki yəni bu nə qədər doğrudur bu prosesdə iştirak eləmək hakim qanunun yalnız qanun çərçivəsində hərəkət eləməli hakim qoçu kimi davranır. Demək istəyirəm ki, Hacı Talib orada həbsxanada bu 3 il müddətinə onun əziyyətləri olmuşsa, o bizi narahat etməməkdən təri hər dəqiqə deməzdi. Yəni, 6 aydan bir ailə görüşü olanda onda bizə çatdıraq, yəni soruşsam onda deyirdi. Yoxsa belə oradakı şəraiti ilə onu incitməklə bağlı bizə bildirməz. Dekabrın sonları idi, mən xarici medialardan birinə müsahibə verdim. Orada soruşdular məndən ki, yəni Hacı Talin orada şəraiti necədir, görüş necədir, zəng necədir. Mən tam məlumatsız olduğum üçün, yəni deyirəm, Hacı bizə tam məlumat vermirdi narahatçılığını, nicarancılığı. Ona görə hər şeyi normal deyirdim ki, yəni normaldır, zəng normal, görüş normal. Yəqin ki, bu Axtandil Ağayevin
Agah olubdur, bu onun vicdanını sızladıb, narahat olub ki, yox, mən niyə xaricdə normal insan kimi, vicdanlı insan kimi tanınmalıyam. Ona görə üstündən 4-5 gün keçər-keçməz başladı orada Hacı Talihi Cabbarı Abbası incitməyə. Mən dekabrın elə sonları müsahibədən biraz sonra ölkədən çıxmışdım, xaricdəydim. Talihi ilə danışmışdım. 20 dekabrın 27-si. Sonra zəng etməli idi ayın 1-i. Həmin günü ona zəngə icazə vermədilər. Evdən əlaqə saxladım, evə də zəng eləməmişlər. Yəni bilirsiniz ki, Talihə Bağırova yalnız bir zəngə icazə verir. Yəni həm mənə, həm atasına və yaxud başqa birilərinə zəng eləyə bilməz. Yalnız bir nömrəyə zəng eləyə bilər. Həmin də vaxt zəngə icazə verməyiblər, 5-ci gün zəng eləmişdi. Və bu insan orada necə narahatçılıq görübsə, yəni deyirəm, onun anası xəstədir, o hər dəqiqə narahatçılığı bildirmir. O anasına bildirmişdi ki, məndə xəsarət izləri var, burada məni hər birimizi incidirlər. Ondan sonra biz Qızılxaça da müraciət elədik. Qızılxaç gedib baş çəkmişdi onlara. Bir də mediada vurğulanır ki, Hacı Talih yəni oradakı əziyyətlərə görə özünə xəsarət yetiribdir. Mən onu bildirmək istəyirəm ki, məhkəməsi, Hacı Talih Gilin 6 ay məhkəməsi gedib, yəni orada iştirak edən hər kəs bilir, Hacı Talih özü də çıxışlarında orada qeyd eləmişdir. Ona bandatdildə yəni günlərlə ağla sığmaz işgəncələr verilib. Hətta orada səhv etmirəmsə müstəntiq özü də etiraf edib ki, yəni SSRİ vaxtında belə ruhanilərə bu dərəcədə əziyyət işgəncə verilmirsiniz. Yəni o dərəcədə Talih Bağırova işgəncə verirsiniz. Bəsdirin. Yəni bu insan bandatdeldən çıxıb, bandatdeldə o zülümlərə dözüb, orada özünə xəsarət yetirməyibsə, əlbəttə ki, bu qobustanda yəni özü özünə özünə görə xəsarət yetirməyəcək. O, oradakı Abbasa, Cabbara olunan əziyyətlərə görə xəsarətləri yetirmişdi. Və o, Talih Bağırov yanvarın biri, ikisi bu radələrdə hər dəfə zəng eləyəndə xəbərdarlıq edirdi. Sanki suskunluq idi, ətrafda suskunluq var idi. Hacı Talihə gilə olan əziyyətlərə sanki ətraf da susurdu. Ona hər dəfə də Talih deyirdi, əgər bu əziyyətlərə son qoyulmasa, mən acılıq edəcəm, mən acılıq edəcəm, müddətsiz acılığa başlayacağım. Və Talih Bağırov sonuncu zəngində Cabbar Cabbarovu, Avtandil Ağayev özü şəxsən Dubinka ilə çox pis üzündən vurub çənəsini sındırdığını demişdi. Amma bu heç bir yanda bilinməmişdi. Talih Bağırov və ondan sonra da görüb ki, yenə də əziyyətlər davam edir və bizim aldığımız məlumata görə o acılıq aksiyasına başlayıbdı. Bir dəfə vəkil gedib Talih ilə görüşmək istəyib, rəis Avtandil özü çıxıb, deyib Talih acılıq eləmir, narahat olmayın. O yaxşıdır, sadəcə yanda otaqda qalan insana görə etiraz edir. Sonra birinci gün, bu həftənin birinci günü Talih Bağırovun atası və mənim atam getdilər Avtandil Ağayevin özünün qəbuluna ki, bəs bu nə məsələdir, niyə incidirsiniz uşaqları? Deyim, siyasətdən istifadə eləyib, onları qəbul eləmişdi, çox xoş da qəbul eləmişdi, sanki bilmək haradasa, bəli, sadədə gətirizdirmişdi. Yəni, çox xoş qarşılamışdı. Balasının canına and içib ki, mən Talihə əl vurmamışam. Biz sanki iddia edirik ki, sən Talihə döymüşsən. Yəni, ona əziyyət eləmək, yalnız cismə əziyyət eləməkdən ibarətdir mi? Bu insanın qoluna sən hər dəfə qobustanın binasına düşəndə, vəkillə görüşəndə və yaxud hansısa təşkilatla görüşməyə gedəndə aşağıda qandalı vurulur məhbuslara. Sən bu insanın otağına daxil olub otaqda qandalı tətbiq edirsən. Qandalı. Köhnə və qanlı qandalı və çox sıx bağlayırsınız qangren dərəcəsinə. Soruşduqda da deyirsən, buradakı işçilərə xəsarət yetirərsən. Sanki çox qəddar, cinayətkar bir insandır, oradakı işçilərə də xəsarət yetirəcəkdir.
valideynləri çox xoş qarşılamışdı. Yəni söyləmişdi ki, Tale burada olan qanunlara riayət etmir. O, yəni o problemlər ona görə irəli gəlir. O qanunlarda hansı qanunlardır? Tale Bağırov hər dəfə etiraz edir. Mən ailəmlə danışıram, niyə siz mənim yanımda oturursunuz? Hər dəfə bütün məhkumlar ailə ilə danışdıqda tam yanında oranın işçiləri otururlar. Onsuz da hər bir kəsə, hər birimizə məlumdur ki, ikinci xəttə qulaq asılır. Yəni bizim bütün zənglərə ikinci xəttə dinlənilir. Sizin dinləməyinizə ehtiyac var mı? Yəni bir daha da məhkumları orada narahat edib yanında oturursunuz. Və digər belə bir məsələlər. Rəhmə ana harasa müraciət etdikdə gecə oyatmalar. Rəhmə ana müraciət edəndə deyirlər ki, Abbasa qol qanat verən, Abbası orada sakit dayanmağa qoymayan Talidir. Taliyə də valideynlərinə orada deyiblər ki, Taliyə sakit dayanmağa qoymayan Abbasdır. Bunları bir koridora gətirib salıblar. Bu yəqin ki, Avtandir Ağayev özü bütün kimsə gözünün qarşısında öldürülsə ona etiraz eləməz. Sanki sus ləzzət alar. Bunu belə istədiyi kimi, bunu əgər belə qəbul edirsə, bu istəyir ki, Tale Bağırov da, digər insanlar, digər məhkumlar da bunu belə qəbul eləsin. Tale Bağırov, Cabbar Cabbarov, Abbas Hüseyin bir koridorda. Bunlar Abbas Hüseyni, Cabbar Cabbarovu ölümünə döyüb aparırlar və deyirlər ki, sən Tale oradan sakit dur, sən səsini çıxarma. Və bu bunları döydüyümüzü sən çölə məlumatı vermə. Bunlar bunu istəyir, bunlar bu qanunu nəzərdə tuturlar ki, Tale yəni bu qanunlara riayət etmir. Tale Bağırov özü dəfələrlə qeyd edib, iki dəfə penitensiar xidmət gedib onu qəbul edib. Hər ikisində də Mehman Sadıqov təksib edib ki, orada heç nə problem yoxdur, sakitlikdir. Hətta Tale özü şikayətlərini deyib, amma çıxıb təksib ediblər. Mən bir gün penitensiyarda, yəni xahişə, minnətə heç nəyə getməmişdim. Sadəcə getmişdim, bir sualım var idi. Penitensiyar xidmətə getdim, sual verdim ki, Avtandır Ağayev, bu tapşırığı kimdən alır? Yəni, əgər bütün türmələr sizin nəzarətiniz altındadırsa, əgər bütün türmələrə, bütün rəislərə siz nəzarət edirsinizsə, bəs Avtandır Ağayev, bu əmirləri kimdən alır bu məhkumlara, bu insanlara belə zülm edir? Dedilər, sən ünvanı səslamısan. Bilmirəm, hansı ünvana gedim, o sualı hansı ünvandan alım. Yəni, mənə orada dedilər, sən ünvanı səhv salıb gəlmirsən. Deyiblər, hə, ünvanı səhv salıb gəlmirsən. Tale Bağırov penitensiyar, penitensiyar gəlib Tale Bağırovu qəbul edib, bütün şikayətləri deyib, təksib etməkdən əlavə səhəri günü Pərviz adlı bir şəxs, oranın işçisi, yəni bütün məhkumların demək olar qanına əli batmış bir insanı göndəriblər. Həbsxanada olanlar bilir, yəni hər gün sayırlar, həmin insan gəlib çox aqressiv şəkildə, yəni Tale provokasiyaya çəkmək niyyəti ilə onu gəlib yoxlayıb. Səhəri günü bu zəngi dedi, ondan sonra da yəni Tale Bağırov zəng eləməyibdi. Valideynlərlə görüşündə olanda Avtandil Ağayev deyib, Tale acılıq eləmir. Bilirsinizmi, niyə zəng eləmir? Tale Bağırov yanındakı insana, yəni otağına bir nəfər olmuşuq, ona etiraz edir. Niyə etiraz edir? Hər birimizdən də çox üzr istəyirəm, Avtandil Ağayevin dediyini. Deyir, yanındakı xoruluyur, mən onun səsindən yata bilmirəm. Ona görə mən etiraz edirəm, onu yanından çıxardım. Sanki Hacı Tale Bodrumda istirahətdə, hansısa adada istirahətdədir, kimisə xorulsun, bununla rahat edəcək. Bəs yaxşı, otaq yoldaşını yandıran insanı otağına salmışdınız. Onda niyə belə etirazlar eləmirdi? Bir dənə xorultuya görə belə etiraz edəcək, bütün hər bir kəsi narahat edəcək, zənglər imtina mı edəcək Tale? Deyirlər Tale Bağırova, yəni burada yaxşı şəraitlər yaradılır. 3 aydan bir biz ailə qısa görüşə gedirik, 2 qat raşırda ilə və çox ciddi də yoxlanış olur. İlk dəfə idi mən gedirdim, bilmirdim yəqin ki, burada belə olur yoxlanış və yəqin ki, yaxından görüş veriləcək ki, bu dərəcədə məni yoxlayırlar. Sonra gördüm yarım metr, 1 metr məsafə 2 raşotkanın arasında və raşotkanın 2 qat raşotkadan ibarətdir. Oradan biz nə keçirəcəyini, niyəcəyi onu mən bilmədim. Xanımdan da soruşdum, dedi, bizə bu tapşırılıbdır, biz də bunu eləyirik.
Orada əksər məhbuslara yeməyini bişirmək üçün plitkalar verilir. Yəni orada bilirsiniz ki, Qobustan həbsxanasında 2 aydan bir ərzaq qəbul olunur. Talib Ağırova plitka verir. Talib Ağırov yeməyini, yəni biz göndərdiyimiz yeməklər bitəndən sonra yeməyini tefal çaydan da bişirir. Yəni tefal çaydan da bişirilən yemək nə olar? Yəni yəqin ki, yaxşı şərait bunu nəzərdə tuturlar ki, tefal çaydan da yemək bişirməyi öyrənib orada hazırlar. Bir də ki, Cümrüt xanım bəyək vurguladı, Talib Ağırov da əvvəlki zənglərində də demişdi ki, biz Nardaran hadisəsində bir başa şahidi olduq. İki əməkdaşlarını öldürdülər, atdılar bizlər var üstünə. Gəncə hadisəsində də yenidən şahidi olduq. Onun dolayısı ilə əməkdaşlarını öldürüb, atdılar yenidən bizlər var üstünə. Və dedi, mən bildirirəm ki, yenidən atdanları öldürəcəklər, bu məsələni də atacaqlar. Biz dindarların üstünə. İndi yenidən Zümrüt xanıma üçün araşdırma aparılır. Yəqin ki, bu fikirlərindən agah olublar ki, bunlar belə bir araşdırmaya başlayıblar. Bir də bəzi insanlar, yəni mənim eşitdiyimə görə bəzi insanlar belə bir fikirdədirlər ki, Mehman Hüseynov acılığa başladı, yəni öz azadlığı üçün acılığa başladı. Taliyi tanımayanlar da əlbəttə ki, bu fikirdə olanlar. Taliyi də azadlığı üçün azıq aksiyasına başlayıb. Tali məhkəməsində iştirak edənlər bilir ki, yəni o demişdi ki, ölüm hökmü belə olsa, mən ölüm hökmünə gülə-gülə gedərəm. Qoy görsünlər ki, Azərbaycanda yəni belə oğlanlar da var ki, ölümün üzünə gülə-gülə. Yəni bu insan əgər azadlığını istəyirsə, bu acılığı çoxdan eləyərdi. Yoxsa Mehman Hüseynovdan bu sonra Tali bu fikrə gəldi. Mehman Hüseynov tək fərdi şəxsi, öz azadlığı üçün bəli, Axım Tali Bağırov tək özü üçün indiyə kimi heç nə eləməyib, heç nə çalışmayıb, onunla bərabər nə qədər insanlar həbs olub. Tali Bağırov, o demək deyil ki, özü həbsdən çıxacaq, digərləri qalacaq, o fikirdə olan insandır. Bir həftədir Talib Ağırov yanvar ayının 28-də zəng elədi, onda məlumat verdi ki, yanvar ayının 28-də zəng elədi, məlumat verdi ki, Cabbar Cabbarovun üzünə çox pis xəsarət yetiribdi, çənəsi qırılıb və o halda Karsa salıb o axtandır ağayıb. Ondan sonra zəngi kəsilib və bir həftədə zəng etmir. Onun halından xəbərdar deyilik, 4-cü günü bizə məlumat verildi ki, Talib Ağırov və başlayıb acılıq aksiyasına. Bu barədə də biz Qızıl Xaça da müraciət eləmişik, getsin, yəni baş səksin, vəkillər bəhanə ilə oradan demək olar, uzaqlaşdırırlar. Bir də bir çox vaxtınızı alıram, üzr istəyirəm. Hacı Salih orada xəsarət alanda rəis Avtandil deyib ki, sənin qanını içəcək. Onu da valideynlərə vurguluyub ki, mən onu ona görə demişəm ki, Talib deyir ki, sizin qanınızı axıdacaq. Amma hər bir kəs, hər birimiz Talibin möcüzələrini dinləyən hər kəs bilir ki, Talib hər dəfə möcüzəsində, hətta məhkəmələrində deyirdi ki, biz sizi öz qanımızda boğacaq, nə ki sizin qanınızı. Yəni, bizim din, bizim tutduğumuz yol kimisə öldürməyə icazə vermir. Biz o əqidədə insan deyirik ki, biz kimisə istər günahkar, istər günahlı o insanı öldürək.